bütün torpaq mənimdir. Bu adam gəlib barımı zəhd deyirdi, bizə qaz sızdırır, polisin danışığı sübutların var. Korrupsiya baş alıb gedir buralar. Kanalımıza Zaqatala rayon sakini Güləndam Əsədullayevə müraciət edərək deyir ki, Məhəmməd Salih Həmzəyev onun torpaq sahəsini qeyri-qanuni şəkildə zəbt edib və məhkəməyə də 5000 manat verərək Tural Həsanovun qarşı tərəfin lehinə qətnamə çıxardığını deyir. Vətəndaş aidiyyatı qurumlara müraciət edərək komissiyanın onun evinə baxış keçirib ədalətli qərar çıxarmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. 28 may 3 nömrəli evin sakiniyəm. Mənim şikayətim bu mənim 28 may 5-də yaşayan Məhəmməd Salih Həmzəyevlə birləşən məhkəmə hakimi Tural Həsənovdandır. Tural Həsənov qətnamə çıxardı. Bax bir dənə pəncərəm bağlıdır. Hansı ki mənim bütün torpaq mənimdir. Torpaq pullarını keçirən ondan icra hakimiyyətinin sərəncamı ki o qanunsuz tikili tikibdir. Səhiyyənin bütün hamısının rəylərini verirəm ki bu torpaq mənimdir, ev də mənimdir. Onun evi var. O yana Sabir küçəsinə tərəf həyəti, dərvazası, pəncərələri həm də 28 may küçəsinə tərəf var. Bu adam gəlib barımı zəhd deyibdir. Bizə qaz sızdırır. Polisin danışığı sübutların var. 10 ildir 2012-ci ildən sonra dal odurur bunun əlindən. Bugünə qədər bu məhkəmələr buna qoşulub. Məhəmməd Salih sözünə inansaq 5000 manat verib qətnamələr çıxardır. Yoxsa onun heç bir əsası yoxdur. Hələ məhkəmə təzədən yeni səhiyyə yenidən şey sübut edibdir. Buna 5000 manat daha qanunsuz hərəkətlərinə görə cərimə də yazıbdır. Hal-hazırda işi məhkəmədədir. Ondan sonra bax pəncərəni ora qoymuşam. Ayın 21-inə çıxarıbdır. Mən icra eləməliyəm. Yoxsa mən cərimə eləyəcəkdi. Bugün 16-sını 5 gün əvvəlcədən bunu eləyirəm. İntihar edinə çatmışam. Bax bunu məcburiyyət qarşısında mən onu verirəm və komissiya gözləyirəm. Korrupsiya baş alıb gedir buralar. Korrupsiyadan Daxili İşlər Nazirliyinə komissiya gözləyirəm. Gəlsin əli intihar edinə çatmışam. İntihar edinə çatmışam. Alt üst pəncərəmi bağladıb tura vakin. Bax mənə əllərindən də bağlatdırır. Ona tərəf durur. Halbuki cənab prezident deyibdir ki, belə insanların, ermənilərin çıxartdığı qətnamələr yox. Heç bir bizim ona onlara qarşı çıxartdığı qətnamələr yoxdur. Ya sülh yolu yox. Ancaq yumruq. Bax belə insanlara yumruq tətbiq olunmalıdır. Gəlsin komissiya baxsın. Hansı əsasla məhkəmə qətnamə çıxardır onu qeyrinə. Bax bizi məhkəmənin bu hərəkətləri odur ki, bu qanunsuz adamın hərəkətləri bəraət qazandırıb bizi ölümə sürükləyir. İntihar həddinə çatmışıq. Komissiya gözləyirəm. Mən bax burada harada yaşamalıyam? Gəlin mənə göstərin ay komissiya. Mən necə yaşamalıyam? Niyə mənim ərizələrimə baxmırsınız? Nə qədər vaxtı göndərmişəm ki, bu evimi bağlatdırır. Gəlin arayıma çatın. Bir reaksiya verin, bir göstəriş verin. Bir dur deyin. Ha? Xahiş edirəm. Gözləyirəm. Ölüm həddinə çatmışıq. Gəlin bizim evimizə. Komissiya gəlin. Tələb edin görün o hansı əsaslarla oradan çıxardıbdır. Bu boyda əsaslarım niyə kənarda qalıbdır?